Selamlı nəşriyyatı. Check-up 5 sınaq imtahanı. 1-ci sinif sual 21. Hansı misalın cavabı 7 deyil? Biz görürük ki, bizə toplama əməlləri verilmişdir. Biz toplama əməllərini yerinə yetirməyə başlayaq. A bəndinə nəzər salaq. Əməlimiz bu şəkildədir. 4 üstəgəl 4 bərabərdir 8. Görürük ki, A bəndində verilmiş misalın nəticəsi, yəni cavabı 7 deyil. 8 cavabını aldıq. Deməli, bu doğru bənddir. Çünki bizdən cavabı 7 olmayan misal soruşulur. B bəndinə nəzər salaq. 3 üstəgəl 4 bərabərdir 7. Burada verilən misalın nəticəsi 7-yə bərabər oldu. Deməli, bu doğru cavab deyil. C bəndi. 5 üstəgəl 2 bərabərdir 7. Bu misalın nəticəsi də 7-yə bərabər oldu. Deməli, C bəndi də doğru bənd deyil. Doğru cavab A bəndidir. A bəndində verilən misalın nəticəsi 7-yə bərabər olmadı. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.